Assalam aleykum əziz dostlar. Mənim gözəl millətim Azərbaycanım. Dostlar, artıq bizdə fındıq sezonu başladı. Bu fındığın adı seryoşka deyirlər, seryoşka. Orada da gəlin dırnağı deyirlər, gəlin dırnağı. Burada yay fındıqları var. Sort ba sort. Artıq bizə o yığın başladı. İnşallah xeyirli uğurlu olsun. İnşallah bu il qiyməti də yaxşı olar, inşallah hər hal. Nə bilim, indi görək də, hər halda əziyyətinə dəyər, inşallah. Hə, dostlar, deməli, dostlar, nəyi vurulamaq istəyirdim? O videonu da mən çəkdim. 30 kilo fındıq yığdım, zülümlə yığdım, zülümlə. O mənim dublajımdır. Daha sezon gələndə hamısı qoyur o videonu. Həmin mənim dublajımdır, mənim video dublajımdır. Deməli, dostlar, dublajlarım çoxdur, yəni. Tək o deyil. Velisivet ala bilərəm, nə fikirəşdən, həmin video var, o mənim videomdur. Amma hansı rayondan idim mən, bir axsaqqala verdilər, o kişi dedi, velisivet ala bilərəmmi, dedi, buranı sulayıram, bu boyda sahəni sulayıram, velisivet ala bilərəmmi, dedi. Amma kişiyə velisivet də aldılar, şərait də qurdular, hansı rayonu idi, ay Allah. Ha, amma maha velisivet alan olmadı, valla. Mən yazıqa velisivet alan olmadı. Videonu mən düzəltdim. 30 kilo fındıq yığdım, zülümlə yığdım, zülümlə. Nə fikirəşdən velisivet ala bilərəm? Dostlar, onu dublaj eləyən mən idim. Hamıya xeyirli uğurlu olsun. Allah bərəkətini versin. İnşallah Allah əziyyətimizi itirməsin. Fındığın da inşallah bu il qiyməti olsun inşallah. Sağ olun dostlar.